Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov növbəti görüşünü Xəzər rayonunun Binə qəsəbəsinin sakinləri ilə keçirib. Sakinlərin problemlərinin öyrənilməsi və aradan qaldırılması məqsədi ilə təşkil olunan görüşdə Xəzər rayonunun bütün təsərrüfat və digər xidmət sahələrinin rəhbərləri də iştirak edib. Görüşə 600-dən çox sakin qatılıb, müraciətlər əsasən fərdi yaşayış evlərinin sənədləşdirilməsi, su və kanalizasiya xətlərinin çəkilməsi, məhəllə daxili yolların təmiri və işıqlandırılması, sahibsiz heyvanların yığışdırılması, nəqliyyat, məşğulluq dayanacaqlarda ödəmə terminallarının quraşdırılması və s. məsələlərlə bağlı olub. Sakinlərin müraciət və təklifləri ilə bağlı müvafiq tapşırıqlar verilib. Bütün müraciət və təkliflər nəzarətə götürülüb. Eldar Əzizov həmçinin Prezident İlham Əliyevin rəhbərliyi ilə paytaxtda aparılan abadlıq quruculuq işləri, sakinlərin sosial və digər problemlərinin həlli istiqamətində görülən işlər və nəzərdə tutulan layihələr barədə məlumat verib.